Salam, hər vaxtınız xeyir olsun. Korinflərə ikinci məktub, 4-cü fəsil, 13-cü bəndi oxuyuram. İman etdim, buna görə də danışdım deyə yazıldığı üçün eyni iman ruhuna sahib olaraq biz də iman edir və buna görə danışırıq. İman etdim, buna görə danışdım. Daha istəyirəm sizinlə birlikdə bugün bu haqda düşünək ki, bizim imanımıza görə bir istiqamətimiz var. Və biz danışanda, biz imanımıza görə danışırıq və imanımıza uyğun danışırıq. Və bizim çox qəti və bilinən istiqamətimiz var. Və bəlkə bu əsrdə çox dəbdədir, çox sərbəst danışmaq və belə bir ki, normaldır. Bir gün belə demək, bir gün başqa cür demək, qəti fikirli olmamaq və buna doğrudan belə azadlıq deyilir hətta. Azad düşüncəli insan, sərbəst düşüncəli insan ki, mən belə də düşünə bilərəm, elə də düşünə bilərəm. Və misal üçün, bir cavan oğlan mənə bu yaxınlarda deyib ki, o debat yarışında idi. Və onun məqsədi onda idi ki, o götürsün bir mövzunu və birinci çıxış eləyəndə bunu sübut eləsin ki, bu düzdür, ki, bu müsbət bir şeydir və ikinci çıxışında isə çıxış eləyəndə o bunun mənfi cəhətlərini, negativ cəhətlərini göstərib sübut eləməli idi ki, bu pisdir və aradan götürülməlidir. Və ən yaxşı hər iki tərəfli danışan insan birinci yeri tuturdu. Təsəvvür eləyirsiniz. Buna sərbəst düşüncə deyirlər, azad düşüncə deyirlər ki, insanın əslinə qalsa istiqaməti yoxdur, fikri yoxdur. Düzdür, o ustad kimi danışır, gözəl danışır, oradan, buradan. Və bəlkə belə siyasət haqda, bəlkə bir siyasətçi siyasət haqda gözəl danışa bilər, oradan, buradan, vəziyyətdən çıxa bilər. Bəlkə dindar insanlar, onlar danışanda, onlar yaxşı çıxa bilirlər, yaxşı söhbəti apara bilirlər. Amma 13-cü bənd, mən sadəcə iman eləyirəm və imanıma görə danışıram. Mənim içimdə ruh var və mən əminəm və mənim istiqamətim var və bu bir istiqamətdir və bu dəyişmir. Mən bu cür danışıram və mənim sözüm var, mənim mesajım var. Mən hər söhbətimdə, hər vəziyyətimdə bir vurğunu vurmaq istəyirəm. Bu bir istiqamətdir. Bu dəyişməyəcək, bu külək əsən kimi başqa cür olmayacaq. Bu bir istiqamətdir. Bu Məsihdir.